способствовать полноценному Ümid edirik ki, bugünkü danışıqlar səmərəli olacaq və Bakı ilə İrəvan arasında münasibətlərin normallaşdırılması prosesi çərçivəsində bütün məsələlər spektrını nəzərdən keçirməyə imkan verəcək. Bunu Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov Moskvada Rusiya və Ermənistan xarici işlər nazirləri Sergey Lavrov və Ararat Mirzayanla görüşündə deyib. Onun sözlərinə görə rəsmi Bakı Ermənistan və Azərbaycan arasında post-münaqişə dövründə normallaşma prosesini ardıcıl olaraq dəstəkləyir. Düzgün şəkildə də qeyd edildi ki, post-mülaqişə dövründə bu normallaşma müxtəlif istiqamətlərdən ibarət bir prosesdir. Biz bütün istiqamətlərdə paralel işin tərəfdarıyıq. İnandırırıq ki, onlar bir-birini tamamlayır. Ötən ilin sonunda danışıqlar prosesində müəyyən durğunluq yarandığı müşahidə olunmuşdu. Biz mayın əvvəlindən danışıqlar dinamikasının ardıcıl və müsbət xarakter daşımasına yüksək qiymətləndiririk, deyə Ceyhun Bayramov vurğulayıb. Mskvadak keçirilən üçtərəfli görüş zamanı Ermənistan xarici işlər naziri Ararat Mirzayan isə bildirib ki, mümkün sülh müqaviləsi layihəsində bir neçə bənd üzrə irəlləyiş əldə edilib. Erməni diplomat əlavə edib ki, bununla yanaşı, regionda kommunikasiyaların açılması, sərhədlərin 1991-ci il Almatı bəyanaməsinə əsaslanan sonrakı delimitasiya prosesində də irəlləyişlər əldə olunub. Sonuncu məsələ ilə bağlı bir sıra parametrlərin konkretləşdirilməsi üzərində işləmək lazımdır deyə Mirzəyan bildirib. Rusiya xarici işlər naziri Sergey Lavrov görüşün konstruktiv atmosferdə keçdiyini söyləyib. O, Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin birbaşa dialoqunun əlavə nəticələrə nail olmağa imkan verəcəyinə ümidini ifadə edib. Lavrov Moskvanın Cənubi Qafqazda vəziyyətin sabitləşdirilməsinə dair razılaşmaların yerinə yetirilməsini təmin etmək üçün əlindən gələni edəcəyini də bildirib. Ümid edirik ki, bu regionda olmaqda maraqlı olan bütün digər ölkələr onlara hörmətlə yanaşacaqlar deyə Lavrov vurğulayıb. Rusiya xarici işlər naziri əlavə edib ki, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin mətni üzərində aktiv iş gedir. Mən Qarabağda, sərhəddə vəziyyətin sabitləşməsi ilə yanaşı, humanitar problemlərin həlli iqtisadi nəqliyyat əlaqələrinin açılması zərurətini ayrıca qeyd edəcəm. Həm də təbii ki, sülh müqaviləsinin mətninin razılaşdırılması üzərində fəal iş gedir, - deyə Rusiya xarici işlər naziri Moskvada Azərbaycanlı və Erməni həmkarı ilə üçtərəfli görüşün protokol hissəsində deyib.